Son günlər sosial şəbəkələrdə Salyan rayonunda bir neçə kənddə maskalı şəxsin evlərə oğurluq məqsədi ilə daxil olması, eləcə də ev sahiblərinə xəsarət yetirməsi barədə məlumat paylaşılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Salyan rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayət əməllərini törətməkdə şübhəli bilinən şəxs saxlanılaraq istintaqa təhvil verilib. Araşdırmalarla onun rayonun yeni kənd sakini Rüsal Cəfərov olduğu müəyyən edilib. Dindirmə zamanı o törətdiyi cinayət əməlini etiraf edərək peşman olduğunu bildirib. Aparılan istintaq zamanı məlum olub ki, Rüsal Cəfərov rayonun yeni kənd və şəkərli kəndləri ərazisində yerləşən 5 fərdi yaşayış evinə qanunsuz daxil olub. 3 evdən pul oğurlayan həmin şəxs son 2 evə daxil olan zaman ev sahibləri ilə rastlaşıb və onlara xəsarət yetirərək hadisə yerindən qaçıb. Faktla bağlı Salyan rayon polis idarəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Salyan rayonun Yenikənd kəndində yaşayıram. 9000 manat borcum olduğuna görə Azər müəllimin evinə girmişəm. Oradan 60 manat pul, sonra Elşanın evinə girmişəm. Oradan 907 manat 1, 150 manat 1 girmişəm. Sonra Cəmrəlin evinə daxil olmuşam. Heç nə götürmürə başına dəmirlə vurmuşam, qaçmışam. Sonra Seymurun evinə girmişam. Oradan da heç nə götürmürək tavayla vurdum başına, qaçmışam. Törətdiyim əməllərdən çox peşmanam. Xahiş edirəm, bağışlasınlar məni.